Allah. Kasaram, sağ ol, çok sağ ol, çok sağ ol. Vallahi hakikaten, hakikaten de yani ad salınması ifalardı. Allah can sağlığı versin. Vallahi budur. Elə bola məktəbi budur. Ama elə belə eldəniz müəllim demir. Orada da ağzınızı açıb, ay gül bala, nə bilim nə. Bəli, hamısı, Əhməd bala, gül bala, Həsən bala, gül bala. Orxan bala Gülbala, Vüsal bala Gülbala, Röşka bala Gülbala. Bunlar hamısı Gülbalalardır. Sən nə balasan, mən şeypur çalırsan, düttürək çalırsan, nə qarırsan bilmirəm. Biraz diqqətli ol cinan. Görsən hansı məktəbə nə sözü deyirsən. Elibala məktəbi hər yerdə var. Elibala məktəbini hər yerdə təmsil edən bizim səviyyəli şəxsiyyətli tələbələrimiz var. Hamısı da Elbalanın Gülbalalardır. Öpürəm sizləri. Allah sizləri var eləsin. Sağ olun, çox sağ olun, çox gözəl.